Salam kanalımızın değerli izleyicileri, biz sizi bugün Şuvalanda yay için nezarda tutulmuş, belki de kışta da yaşamak için nezarda tutulmuş bir evimizin təqdimatına gelmişiz. Evimiz Şuvalanda yerleşir, demek olar ki yola yakın, yola asfalt olan 4 sotun içerisinde inşa edilmiş möhkəm, şəxsi, tikili kimi bir evimizdir. Bu dəqiqə siz həyətindəsiniz, həyəti ilə tanış olun. Baxın, bura həyətdir, bağdır. 4 sotun içərisindədir. Evimiz kürsülüdür. Şəxsi inşa edilmiş bir evdir. Evimizin hal-hazırda bir giriş qapısındır. Mərkəzi giriş qapısından girən kimi sol tərəfdə sanitar qovşağı inşa edilir. Buna əlavə olaraq, yenə deyirəm, bugünkü gündə qapı alsa, gələcəyinə yay üçün demək olar ki, təmir edib qutara bilər ki, yayda bağ kimi istifadə eləsin. Hovuz sunda yerimiz var. Hovuz da tikmək olar burada. Ya bağ kimi də istifadə eləmək olar. Evin içərisində, həyətində demək olar ki, təmir eləmək üçün bütün materiallar demək olar ki, var. Sadəcə usta gətirib təmir eləmək lazımdır. Yaya kimi hazır olsun. Biz hal-hazırda evimizin qabağına keçək. Evimizin arxa tərəfində də bir böyük bir otaq inşa edilir. Onunla da tanış olun siz. Sonra keçəcək evimizin içərisinə. Evimizin içərisində də sizi otaqlarla da tanış eləyəcək. Üç otaqdan ibarətdir. Mətbəx, sanuzel, iki yataq otağı, bir qonaq otağı. Hal-hazırda biz evimizin demək olar ki, qabağından gəldiyi arxa tərəfinə. Burada da bir otaq inşa edilib. Kim istəsə gələcəyinə buranı söküb, bəlkə hovuzu burada sala bilər, qabağından da sala bilər. Hər cür şərait var evimizdə. Qiyməti normaldır, sənəd kupçadır. Siz yolu gördünüz, yolla birbaşa sizi başa saldıq, necə gəlinir bura Şuvalandan. Düz yol asfaltdır, qapıya kimi asfaltdır. 4 sot tam olaraq sənəd kupçadır. Evə kupça alınmayıb, torpağın kupçası var. Həyətlə gördünüz, həyətdə demək olar ki, hamısı meyvə ağaclarıdır. Qiyməti də mən sizə söyləyəcəm. Keçək indi için evin içərisində, evin içərisində də sizi tanış edirik. Biz keçdik indi hal-hazırda evin dəhlizindəyik. Burada dəhliz inşa edilib. Dəhliz, hündür tavan. Tavan taxtayla təmir olunub. Görürsünüz. Kombi sistemləri hamısı çəkilib. Hər bir işıq sistemi, kombi sistemi hamısı var evimizdə. Evin içərisi təmirsizdir. Görürsünüz. Hər bir material var yəni. Evdə təmir eləmək üçün hər şey var. Sadəcə usta gətirib təmir eləmək lazımdır. Bura qonaq otağıdır. İki yataq otağı var. Bir, iki yataq otağı. Buna əlavə keçirəm, biz buradan koridordan keçək. Buna otaqlarla tanış olun siz. Bura bizim mətbəximizdir. Mətbəx inşa olunub burada. Böyük bir dəhliz tikilib, dəhlizdir. Dəhlizin də sağ tərəfində sonda sanuzel var. Buranı görsünüz, buranı kim istəsə o qapını bağlayıb, çöldən buradan belə qapı aça bilər ki, çünki bura dəhliz kimi olsun, mən belə fikirləşirəm, dəhliz kimi olsun, sağ tərəfdə mətbəx, lap axırda sanuzel, buradan da qonaq otağına keçib, sonra yataq otağlarına keçib. Belə bir fikir eləmək olar, o buranı yəqin ki, Allah anamın fikrində olacaq inşallah. Mən yenə deyirəm, evimiz Şuvalanda yerləşir, 4 sotun içərisində. Biz keçək indi evimizin içərisindən tam olaraq tanış olduq. Hörmətli izləyicilərimiz, evimiz bir daha, deyim sizə, yoldan da gördünüz, biz yoldan çəkdik sizə tam olaraq göstərdik, harada yerləşir Şuvalanda. 4 sotun içərisində 130 kvadratlıq bir evimizdir. Gələcəyinə kim istəsə, indidən başlasa təmirə. Burada demək olar ki, heç bir təmirə, yəni ki, bir aylıq bir şey var. Yəni, təmir eləməyə lazımdır. Bütün demək olar ki, materiallar evin içərisində, həyətdə hər bir şey var. Sadəcə usta gətirib, başının üstündə durub, evi təmir eləyib, yaya hazır eləmək lazımdır. Meyvə ağacları, suyu, qazı, işığı, hər bir şey var. Yolu düz qapıya kimi asfaltdır. 90 min manatla təcili olaraq bazara çıxarırıq. Buyurun, gəlin, zəng eləyin, baxaq. İnşallah öz sahibini tapar bu evimiz. Çox sağ olun, minnətdaram bizi izlədiyiniz üçün. Bizi like eləməyi, bəyənməyi və paylaşmağı unutmayın. Təşəkkürlər.